Reala baxırsınız, hazırda 12 saylı cəza çəkmə müəssisəsində əfv sərəncamının icrası prosesi həyata keçirilir və məhkumlar dəvət olunaraq onlara bugündən etibarən azad olduqları bildirilir və araşdırma təqdim olunur. Biz de sizi təbrik edirik, gələcəkdə cinayət törətməmək arzusu ilə azadlığa buraxılmaqdan ötürü buraxılış vərəqəsini sizə təqdim edirik. Buyurun. Təbrik edirik. Təbrik edirik. Sağ olun. Onların bayramını təbrik edirəm. Onlara uzun ömür, can sağlığı, işlərini uğurlar arzulayıram. Sağ olun. Keçin, indi başqa nə söz var, burada götürürüz. Təbrik edirik sizi. Təbrik edirik sizi. Və istəyərik ki, hisslərinizi bölüşəsiniz. Azadlığa qovuşdunuz bugünə. Bugünkü gündə çox sevincli gündür hər arada. Yəni, mən də bugünkü gündə bağlarıma qovuşdum və... Üzr istəyirəm. Təbrik edirik.